Yayındayıq. Zahid doktorun qonağıyıq. 2017-ci ildən Zahid doktor haqqını ala bilmir. Etiraz etməklə baxmayaraq müəyyən qurumlara yazmaqla, müraciət etməklə. Doktor, buyurun, özünüzü əvvəl təqdim edin. Nail Zahid Həsənoğlu. Deməli, 1953-cü ildə Lənkəran şəhərində anadan olmuşam. Həkiməm, hal-hazırda təqaüddəyim, işləmirəm. Mən, hörmətli xanımlar və cənablar, sizi narahat etməkdə mənim əsas məqsədim mənim mülkiyyətim uğrunda mübarizə deyil. Bunu mən aparıram, bu mənim haqqımdır, konstitusiyon hüququmdur. Ancaq bu 2017-ci ildə Xətai rayon icra hakimiyyəti mənim və ailəmin başına insanlığa sığmayan tüm müsibətləri gətirir. Bu öz yerində. Mənim bu mübarizəmdə 2017-ci ildə mübarizəni aparım. Mübarizə deyəndə ki, mən özümün mülkiyyətində olan, xüsusi mülkiyyətində olan əmlakın qorunması üçün bu mübarizəni aparım. Mən başqa bir mübarizəm yoxdur. Mən həmişə dövlət məmuru olmuşam. Öz xalqıma, dövlətimə, sədaqətimə xidmət etmişəm. Bu günlərdə mənim üçün dövlətim də, hökumətim də, prezidentim də, xalqım da mənim üçün dəyərlidir. Bunun əsas, mənim bugünkü hərəkətimin əsas mahiyyəti olur ki, bu işdə mən nəyə şahid oldum? Şahid oldum ki, Xətai rayon icra hakimiyyəti və onun ətrafında yerləşən himayədərləri, cənab prezident, sizə qarşı ümumiyyətlə sayğısızlıq nümayiş etdirirlər. Mən sizə səmimi bir söz çatdırıram ki, sizin dostlarınız da sizin ətrafınızdadır, düşmanlarınız da sizin ətrafınızdadır. Dostlarınız sizi ucaldır, hörmət qazandırır, xalqın hörmətini qazandırır, dünyada hörmət qazandırır, bütün cəmiyyətlərdə hörmət qazandırır. Ətrafınızdakı bir neçə adam isə sizi hörmətdən salmağa çalışır. Bu hörmətdən salma nədir? Əgər bunlar sizin dostlarınızsa, xalqı sizə qarşı qaldırmamalıdırlar. Siz ən mübarək, ulu öndərimiz Allah rəhmət eləsin, və Ağşəhər layihəsinin birinci, deməli, o həyata keçirmək üçün bu ideyanı oluyor. Sağ olun, var olun, siz isə bu ideyanı həyata keçirdiniz. Bu çox gözəl və müqəddəs bir hərəkətdir. Siz bunu elədiniz. Siz bununla da tarixə öz adınızı yazdınız. Ancaq bu hərəkətə, bu müqəddəs hərəkətə, gözəlliyə ləkə salan Xətai rayon icra hakimiyyəti və onun ətrafındakı adamlar sizin bu hərəkətinizə, gözəl münasibətinizə, xalqa olan münasibətinizə, dövlətə olan münasibətinizə qara ləkələr yaxırlar. Bunu mən faktlarla, sübutlarla göstərmək üçün başlamalıyam. Çünki çox adamda başqa fikirlər yaranır. İcazənizlə hörmətli xanımlar və bəylər. Bu doktorlar işdən başlayaq, buyurun. Mən deməli, indiki Ağşəhər, keçmiş Qaraşəhərdə evim var idi. 2 evim oldu orada. Bu evi də mən qanuni yolla əldə etmişəm. Hansı yolla? Deməli, 2000-ci ildə, 22.09.2000-ci ildə Xətai rayon icra hakimiyyətinin 291 sayılı sərəncamı ilə torpaq əldə etmişəm, torpaq ayrım mənə və orada qanuni surətdə ev tikmişəm. Evi tikəndən sonra 2005-ci ildə həmin evə çıxarış, qeydiyyatdan keçirmişəm və çıxarış almışım. Deməli, 2017-ci ildə Xətai rayon icra hakimiyyəti məni öz evimdən məhrum eləmək üçün niyə görə? Çünki 2017-ci ildə Xətai rayon icra hakimiyyəti gəldi. Dedi ki, evindən çıxmalısan. Mən də dedim, niyə görə çıxmalıyım? Dedi, Ağşəhər salınır böyle. Dedim, Ağşəhər salınır, çox gözəl. Ağşəhər salınır, bu dövlət
ictimai əhəmiyyətli bir işdir. Dövlət proqramında icra olunur. Dövlət proqramının icra olunubsa, sən də mənim burada evini təmin eləməzsən, bu mənim konstitusiyon hüququmdur. Mənim deməli 8 ailə üzüm var. 8 ailə üzümü sən küçəyə ata bilməzsən. Ondan sonra onlar məni bir adam tapdılar, onun vasitəsilə məhkəməyə verib, məni həmin evdə yaşama hüququna məhrum eləmək üçün Xətai rayon məhkəməsinə müraciət elədilər. Xətai rayon İcra hakimiyyəti müraciət elədi. Xeyr, kənar şəxs. Kənar şəxs. Onların öyrətməsi ilə. Xətai rayon icra hakimiyyətinin başçısının öyrətməsi ilə. 30 iyun 2017-ci ildə demək, hakimlər bilirlər, hüquqşünaslar 4898-17 nömrəli sayılı qərardadla həmin adamın, qətnamə ilə həmin adamın iddiası rədd edildi. Məhkəmə onu rədd elədi. Qəbul edildi ki, mənim deyədim mülkiyyət hüququndan azad edilsinlər. Sonra Xətai rayon icra hakimiyyəti mənə dedi ki, sənin torpağın yoxdur, səni buradan torpağın üstündəki evi sökəcək, dağıldı. Mən bundan, bu məqsədlə deməli, bir sayılı Bakı ərazi idarəsinə müraciət elədim ki, mən torpağımı da özəlləşdirsinlər. Yəni, mənim xüsusi mülkiyyətimə versinlər. Xətai rayon icra hakimiyyəti burada işə qarışdı, o da məktub oldu. Yazdı ki, burada Ağşəhər icra olunur, ona görə də bunu edə bilməzsən. Bir sayılı deməli, Bakı ərazi idarəsi mənim xahişini rədd elədi. İcra hakimiyyətinin məktub əsasında. Bəli. Mən məhkəməyə müraciət elədim. Bakı bir sayılı ərazi idarəsinin məhkəməyə verdim ki, mənim hüquqlarım bərpa olunsun. Həm də ki, o evin Xətai rayon icra hakimiyyətinin öyrətdiyi şəxsin mənə qarşı qaldırdığı iddianın bir səbəbi də ondan ibarətdir ki, mənim evimlə onun evinin ünvanı eyni idi. Məndə də 23-25 idi. 23-25 idi, onda da. Mən də məhkəmədə məsələ qaldırdım ki, xahiş edirəm torpağı mənim mülkiyyətimə verilsin və evin ünvanı dəyişilsin. Hakimlər məhkəmə prosesi gedib ali məhkəməyə qədər çatdı. Ali məhkəmədə mənim xeyrimə, daha doğrusu qanunun aliliyi xeyrinə qərar verdilər. Qərar verdilər ki, torpaq özəlləşsin, torpağa çıxarış verilsin. Deməli, bir sayılı Bakı ərazi idarəsi bu qərarı, ali məhkəmənin qərarını icra etməkdən yayındı. Və məhkəmənin tələbi ilə, qanuni tələbi ilə və tələbi ilə deməli həmin qərar icra olundu. Mən 2019-cu ildə, 15 mart 2009-cu ildə həmin evin ayrıdan çıxarış aldım. Evin yerləşdiyi torpağa, yəni Xətai rayon icra hakimiyyətinin sərəncamı ilə ayrılan torpağa mülkiyyət hüququ əldə etdim və ünvan dəyişildi. Həmin çıxarışda bu. Çıxarışı əldə elədiniz. Çıxarışı əldə etdim. Yəni tamamilə mən mülkiyyət hüququnu əldə etdim. Düzdür, mülkiyyət başqa bir şeydir. Ancaq bizim daxili qanunvericiliyə uyğun olaraq mən mülkiyyət hüququnu əldə etdim. Hal-hazırda da bu mənim deməli Xətai rayon Turşu küçəsi 23V-də olan ünvanda yerləşən mülkünün sənədləri. Torpağın sənədləri. Torpağın yox, bütün mülkün sənədləri. Evin və torpağın sənədi. İkinci ev. İkinci evdə bu mən etibarnamə ilə bu evi əldə etmişdim. İndi etibarnamə ilə çox adam çox söz deyə bilər. Hər halda kimsə mənə etibarnamə ilə öz mülkümü verirsə və də mən onun üstündə tikinti aparıramsa, quruculuq işləri aparıramsa, hər halda onun mülkiyyəti olsa da mənim o öz mülkiyyəti mənə həvalə edir. Mən onun mülkiyyətini qoruma hüququna malikəm. Və onun üstündə iş aparmışamsa da mülkiyyətə payçıyam. Və bu da həmin ikinci evin sərəncamı
Onun cizgisi bunun evin layihəsi, Tamam. evin layihəsi ikinci evdən sonra gedir. Bura etibarla. Buyurun. Demək, bu mülkiyyətdə aydın. Mən elə gəlir ki, fikrimi çatdıra bildim. Ramiyə. Xətai İcra Hakimiyyəti 2017-ci ilin sentyabr ayında mən evdə olmayanda demək, gəlib mən İrana getmişdim. Yoldaşım xəstə idi, mən aparmışdım bura. Burada həkimlər qəbul edilmədi, ona görə apardım bura. Oraya gedəndə Xətai İcra Hakimiyyətinin işçiləri 2017-ci ildə. 2017-ci ildə bu etibarnamə ilə mənim olan evi, etibarla mənə verilən evi, mənə həvalə olan evi Xətai İcra Hakimiyyəti əşyaları qarşı söküb dağıtmışdı. Mən gələndən sonra mənə dedilər ki, doktor, narahat olma, sən bizim özümüz iksən, ikinci evi sökəndə onda pulunu verərik. Sonradan isə bunlar işi uzatdılar, mən müraciət elədim polisə. Polis mənə məsləhət gördü ki, mən Xətai İcra Hakimiyyətinə müraciət edeyim. Mən Xətai İcra Hakimiyyətinə müraciət elədim, onlar da deyirlər ki, sənin evin sökülməyi bordadır. Demək, sökülən evə 2021-ci ildə Xətai İcra Hakimiyyəti deyir ki, ev oradadır. Söhbətə bu evdən gedir. Bəli, söhbətdə həmin 2017, yox, bu evdən gedir. Bu evdən gedir. 2017-ci ildə sökülən evdən. Ha, o siz İran'da olanda... Etibarnamə ilə əldə etdiyim. Bəli. O evdən gedir. Sonra mən ümumiyyətlə müraciət elədim məhkəməyə. Məhkəmə işində. Deməli, inzibati məhkəmədə Xətai İcra Hakimiyyəti məhkəməyə ünvanladığı məktubda göstərir ki, o 2017-ci ildə sökdüyü evin ünvanı 20/25-dir. Məhkəməyə müraciət elədi ki, Xətai İcra Hakimiyyəti, biz o evə pul vermişik. Pul vermişik. Bu da məhkəmə. Bakı İnzibati Məhkəməsi də deməli həmin məsələni təsdiq etdi ki, həmin evə 2017-ci ildə sökülən evə pul verilib. Və siz almışdınız o pulu. Məhkəmə bu qərarı verir ki, pul ödənilibdir və siz almışsınızmı mülk sahibi? Bəli. Mənim ikinci evim söküləndə 23 V-dəki evim söküləndə onlar mənə deməli pul verdilər. Hansı evin pulunu verdilər? 2017-ci ildə sökülən evin pulunu verdilər. 1500-dən hesabladılar kvadrat metri, 200 kvadrat metri. Bir evin pulunu ödədilər. Bir evin pulunu ödədilər. O biri ev mənə dedilər ki, sənə burada ev verəcək, Ağşəhərdə ev verəcək. Bu müqavilə var idi əlinizdə şirkətlə ki, bu ev sökülübdür, bunun əvəzində sizə veriləcək, digərinə isə pul ödəndi. Xeyr, heç nə yox idi. Heç bir şey yox. İndi mən sizə göstərəcəm. Demək, bu məhkəmədə təsdiq olundu ki, mənə 2017-ci ildə pul verilir. Doğrudan da 2017-ci sökülən evə bu pul verilir. Mən bu bankdan bu pulu götürəndə, ancaq bu pulu mənim o evimi söküblər. İndi hamı bilir ki, mülkiyyətin özgəninkiləşdirilməsi hüquqi prosedur qaydasını icra olunmalıdır. Kiminsə evin dağıdıb, söküb, uçurdu, ona pul vermir. Kompensasiya ödəniləndən sonra eviniz bərpa edilməlidir. Qanun bunu deyir. Bəli. Deməli, onlar banka pul köçürdülər mənim təzyiqimlə. Nəyə pul köçürdülər, özləri də bilmirlər. Hara nə üçün? Çünki əllərində nə algı haqqı var, nə mənim icazam var, nə məhkəmə qərarı var. Heç nə olmadan evi sökmüşdülər. Bu pulu da mənə verirdilər. Bu pulu da mənə verməkdə onların xüsusi bir tələsi var idi. Mən də ona görə bankda məcbur onlara yazdırdım ki, bu pul mənə niyə verilir?
Burada yazdırdım ki, Ağşəhər köçürmə ilə əlaqədar. Bu məsələ bitdi. Bununla da məsələni bitirdik ki, ev yox. Birinci evini sökübsən, torpağına da pul verməyibsən. 1500-dən də Ağşəhərdə ev yoxdur. Bununla razılaşdım onlarla. Bunu bitirdik. Mən razıyım onlarla. Bunlar razı deyirlərsə, məsələn, başqa tür qalır. Xətai rayon icra hakimiyyəti mənim ikinci evimi 2021-ci ilin, yəni Xətai rayonu Turşu küçəsi 23V, yəni məhkəmənin, ali məhkəmənin qərarı ilə əsasında deməli, çıxarış aldığım 23V ünvanında yerləşən mülkün 2021-ci ilin fevral ayının ikisində Xətai rayon icra hakimiyyətinin başçısından başqa bütün işçiləri və ümumiyyətlə onun strukturunda olan bütün işçilər hamısı sonra gəlmişdilər. Elə bir müharibə idi. Təxminən 50-yə qədər də Xətai rayon polis idarəsinin polisləri gəlmişdilər. Onlar vurdular, evi uçurtdular. 21-ci ildə. Bəli. Mənlə razılaşma olmayıb, məhkəmə qərarı olmayıb, pis bir şey olmayıb. Faktiki sübut olub. Sökülmə faktı var sizdə. Sökülmə nədir? Sökülmə. Kimsə çəkib, video çəkiliş və yaxud O söküntülərin hamısını orada video çəkmişdilər. İndi maşallah bu günləri hamının əlində telefon, texnologiyanın hansı səviyyəsidir ki, hamısını çəkdilər orada. Polislər kim çəkmişdi, hətta qonşulardan, pəncərədən kim çəkmişdirsə, onların da əlindən telefonu aldılar, hamısını sildilər. Hamısını sildilər, mənim də telefonumu cibimdən çıxartmışlar. həmin vaxt. Sonra gördüm telefonum yoxdur, sonra mənə polislər zəng elədilər ki, sənin telefonun buradadır, getdim gördüm sınıb. İçindəki şeylərin hamısı silinir. Deməli, evdə fevral ayının ikisində, evdə 2 uşaq var idi. Ana ata çıxmışdı. Xəbərdarlıq olunub sizə söküləcək öncədən. Yox, xəbərdarlıq, heç bir xəbərdarlıq yox idi. Mən onlara həmişə bu sözü deyirdim, sözü sökəcəklər. Amma dövlətin qanunları var. Dövlətin qanunu var. Sən mənə rəsmi surətdə xəbərdarlıq edər. Mən razı deyirəmsə, sənin ixtiyarın yoxdur mənim xüsusi mülkiyyətimə müdaxilə edilsən. Ver məhkəməyə, sonra da gəl sök. Müəllim, uşaqların yaşı neçə? Uşaqların yaşı birinin 3 yaşı vardı, birində 5 yaşı vardı, qız uşağı ikisi. Valideynsiz evdə oldular, yəni? Valideyn çıxandan sonra bayrağa. Ana çıxıb bayrağa, ana çıxmışdı bayrağa. Benim də xəbərimiz oldu, ağrı qarşı məsələ. Bir də qışqırdılar ki, ana qışqırdı ki, uşaqlar, bunlar da traktörlə qırıb sındırırlar. Deməli, ana qışqırandan sonra bunlar dayandı. Cəmaət, qonşular yığışdılar, Xətai rayon icra hakimiyyəti və polisləri qovladılar orada. Hamı çıxdı, getdi, uşaqlar da giriblər orada şkafın içinə. Yaxşı ki, xoş gəldikdən onlara heç nə olmamışdı. Söküntüdən sonra məsul qurumlar sakinlərin kirayədə qalmasına cavabdehləri özlərinə götürübmü? Kirayədə qalmaqlarına görə cavabdehləri özlərinə götürübmü? Xanım, bunlar kirayəzədə heç nə Kömək eləmir. Sadəcə olaraq bu adamlar Xətai rayon icra hakimiyyəti, mən senin danışacağım. Bu söhbət onunla danışıb, sizin sualınızı cavab verəcəyim. Sonra mən məhkəməyə müraciət elədim, polisə müraciət elədim, ayrıdan. Bu sökülməmişdən də qabaq mən polisə zəng eləmişdim. Xətai rayon polis idarəsinin rəisinə şəxsən məktub təqdim elədim. Xahiş edirəm, mənim mülkiyyətimi qoru. Bu sözü gedən ünvanın rəsmi çıxarışı varmı? Bəli, baxın, var. Torpağında? Torpağında var. Zahid bəy, Bakı şəhər icra hakimiyyətinin qərarı var. Vətəndaş razılığı verməsə, Buyurun, göstərdim. ixtiyar yoxdur onun sökülməyə. Siz tamamilə doğru deyirsiniz. Mən sizə fikirlərini aydınlıq gətirəcəyim. Sonra mən ayrıdan məhkəməyə müraciət elədim, 2 evə müraciət elədim ki, müvəqqəti xarakterli təmin tədbir kişi görsün. Məhkəmə ümumiyyətlə məsələyə baxmadı. Mənim fikrimə, qərarıma görə
əminliyimə görə. Onlar məhkəmənin gedib danışdılar. Mənim bir fikrim var ki, ümumiyyətlə inzibati məhkəmələr, inzibati kollegiyalar, inzibati orqanların qanunsuz əməllərinə qanun don girməkdən başqa heç nə kar deyil. Bu mənim artıq praktikamda mənim əldə etdiyim qərarımdır. Bu mənim qərarım. Mən belə də gördüm. O vaxtdan da bu vaxta qədər biz məhkəmə çəkişməsindəyik. İndi mən sizə məsələnin başqa hüquqi tərəfini deyim. Hamı deyəcək ki, Ağşəhərdir, Ağşəhər layihəsidir, filandır, sən bana qarşı niyə çıxırsan? Mən heç vaxt ona qarşı çıxmıram. Mən sizin bir şey xatırlarım. Deməli, Azərbaycan Respublikasının ekoloji vəziyyətinin yaxşılaşdırılmasına dair 2006-2010-cu illər üçün, 2006-2010-cu illər üçün kompleks tədqiqat planının təsdiq edilməsi haqqında bu planı Azərbaycan Respublikası Prezidenti öz sərəncamı ilə deməli 28 sentyabr 2006-cı il 1697 saylı sərəncamı ilə təsdiq etdi. Gözəl də iş gördü. Və bunun icrasını tapşırdı Nazirlər Kabinetinə və nəzarət tapşırdı. Çox gözəldir. Alqışlanmalı bir şeydir. Bu ev söküntüsünə görə kompensasiya veriblər sizə? Hansı axırıncı? Bəli. Xeyr. Verilməmə səbəbi nədir? Verilməmək səbəbi ondan ibarətdir ki, mən birinci evimə pul verdilər ha. Deyir ki, sənə ikisinə də bir yerdə pul vermiş. Səbəb onu bilir. Bu pulun onun içinə deyir. Ödəniş nə qədərdir? Orada məbləğ nə qədərdir? Məbləğ olaraq nə qədərdir? 270. Onu lazım deyir. O iki ev yan-bayandır, yoxsa ayrı-ayrı Bir məsafələrdə? məsafələr, 50 metr məsafələr var. 50 metr məsafələr. Bu sərəncamın icrası üçün çox xahiş edirəm. Bu əsas işin mahiyyəti buradadır. Bakı şəhər icra hakimiyyəti 11 iyun 2007-ci ildə 262 nömrəli sərəncam imzaladı. Bu sərəncamın 1.2-ci bəndində göstərilir. Ərazidə yerləşən, ərazi hansı ərazidir? Deməli, Ağşəhərin yerləşdiyi ərazidir. Yerləşən yaşayış və qeyri-yaşayış tikililərinin sökülməsi, vəsaitin ödənilməsi və sakinlərin köçürülməsi müvafiq qanunvericiliyə əsasən ADEC Azərbaycan İnkişaf Şirkətinə tərəfindən həll edilsin. Bu sərəncam əsasən deyilir. Bu sərəncam əsasən ona tapşırıldı. 2007-ci ildə. Deməli, bu sərəncamın da icra müddəti prezidentin Ağşəhərdə təməl qoyma mərasiminə qədər idi. Yəni, ekoloji vəziyyətin yaxşılaşmasına dair kompleks tədbirlər planı icrasına aid idi bu iş. Bax bu iş. Yəni, əhali oradan köçürülməli idi. İnventarizasiya aparılmalı idi orada. Yəni, kimin nə qədər torpağı var, kimin nə qədər əmlakı var, ağacı var, nəyi var, hamısı, torpaq sahəsi, hamısı ölçülüb biçilməli idi. Ondan sonra əhali oradan köçürülməli idi. Köçürülməli idi. Əhali də oradan sürgün edilməməli idi. Müvəqqəti olaraq köçürülməlidir. Dövlət planı icra olunması üçün. Zahid bəy, olar sizə bir sual verim. Demək, burada hamıya bir məlum bir məsələ var ki, Bakı şəhər icra hakimiyyətdə, Xətai rayon icra hakimiyyətdə heç birinin Ağşəhər üzərində səlahiyyətləri yoxdur. Tamam. Məhdudlaşdırılıb. Doğru. Orada hər hansı bir əmlaka sənəd vermə, sənəd alma, hər bir şey Ağşəhər rəhbərliyi tərəfindən həyata keçirilir. Tamam. Yəni burada hər hansı bir tikintini aparma icazəsi Ağşəhər rəhbərliyindən verilir. Doğru. Və sizin əmlaklarınızı dağıdan, sökən şəxslərlə bağlı məsələdə icra hakimiyyəti niyə rol oynayıb? Əsas bu məsələyə toxunaq ki,
Ağşəhər layihəsi bir şirkət və hər hansı bir podratsiya təhvil verir. Doğru. İcra hakimiyyəti və yaxud da hansı Doğru. dövlət qurumu burada nə rol oynayır və niyə gəlib sizin Doğru. əmlakı sökürlər? Doğru. Məqsədləri nə? Doğru. Deməli, bax bu əhalinin oradan köçürülməsi söhbəti deməli Xətai rayon məhkəməsinin 23 aprel 2008-ci il tarixli 753-08 sayılı qətnaməsində belə bir şey ifadə olunur. Fikir. Xətai rayon İcra Hakimiyyətinin başçısı Razim Məmmədovun 114 sayılı 01-08-2007-ci il tarixli Xətai rayonu Babək prospekti həmin ərazini deyirlər, göstərirlər. Deməli, çərçivəsində, bu plan çərçivəsində Azərbaycan Respublikada Dövlət Neft Şirkətinin razılığına əsasən Bakı şəhəri İcra Hakimiyyəti başçısının 262 sayılı sərəncamı ilə Bakı şəhəri Xətai rayonu Babək prospekti bu ünvanda yaşayan ünvanda Adek Azərbaycan İnkişafı yaşayış binalarının sosial, ictimai obyektlərin dənizkənarı zolağın işlənməsi Adek Azərbaycan İnkişaf şirkətinə həvalə edilmişdir. Və hal-hazırda da Əmlak Komitəsi ilə bir yerdə orada inventarizasiya iş aparılır. Bunu Xətai rayon İcra Hakimiyyətinin başçısı məktubunu ünvanlayır. 2007-ci ildə. Bu inventarizasiya aparıldı. Və 2008-ci ildə əhali oradan götürüldü. Torpaq təmizləndi. 2011-ci ildə də hörmətli prezidentimiz öz xanımı ilə birlikdə Ağşəhərin təməl qoyma mərasimini keçirdi. Zahid bəy, hansı qurumlara müraciət etmisiniz? Bu proqramda icra olunur. Zahid bəy, verdiyim sualda bir məsələ var, ona toxunmursunuz. İcra hakimiyyəti hansı şirkətin yerinə gəlib əmlakınızı sökdü? Bu şirkətin adını anlatdırır. Sualınıza cavab edin. 2013-cü ildə, 10-06-2013-cü ildə 225 nömrəli sərəncamla, bax, bu sərəncam. Gördür bu sərəncam. Sərəncamla, deməli, Bakı şəhər İcra Hakimiyyəti həmin ərazidə, bax, eyni ilə burada yazılır. Həmin ərazi burada yazılır. 262 nömrəli sərəncamda göstərilən ərazidə burada yazır. Deməli, həmin ərazidə olan yaşayış və qeyri-yaşayış sahələrinə görə daşınmaz əmlak sahiblərinə müəyyən edilmiş qaydada kompensasiya ödənilməklə köçürmə işlərinin həyata keçirilməsi təmin edilsin. Özü kimə tapşırılsın? Xətai rayon İcra Hakimiyyətinə tapşırılsın. Razım məmnun. Burada bir nüansa xahişlə fikir verin. Xətai rayon İcra Hakimiyyəti yazım müddətində Razim Məmmədov. Yəni Xətai rayon İcra Hakimiyyəti Razim Məmmədovdur. Xətai rayon İcra Hakimiyyəti məndə Burada qeyd olunur ki, ödənilməsi və vətəndaşların çıxarılması. Bəli. Burada evin sökülməsindən söhbət getmir axı. Özür istəmir. Sizin eviniz dağıdılıb. Özür istəyir də bircədir. Axı burada köçürülmədən söhbət. Mənim evimin dağıdılmasını və köçürülməsini, o deyir, mən köçürmüşəm. Sizin sualınız gözəl sualdır, cavab verəcəyim. Deməli, bu bizim oradan köçürülməyimiz 262 nömrəli sərəncamla tapşırılıb Adek Azərbaycan İnkişaf şirkəti. Ay, bu məsələ odur da, ADK tapşırılır. Sonradan isə İcra hakimiyyəti burada niyə gəlib yox, özünü salıb? İcra hakimiyyətinə təzədən tapşırılıb ki, sənə tapşırılır. İcra hakimiyyəti tapşırır. İcra hakimiyyəti özü sökücü qurum deyil. Bu da hər hansı bir podratçı tapşırır ki, gəl bunun vəsaitini ala, get bunu sök. Siz oradan köçürüldükdən sonra köçürülməmiş evin içində yaşayış gedə-gedə necə ev sökürlər? Tamam. Məsələ budur. İndi ardıcılığında Bir dəqiqə, yox. Müəllimin sualı çox gözəl sualdır. Demək, 2016-cı ildə vətəndaşlara cavab verir rayon təsərrüfat şöbəsinin müdiri, Xətai rayon. Adek Azərbaycan İnkişaf şirkətinə, deməli, oradakı bütün əhalinin köçürülməsi, nə, Adek Azərbaycan İnkişaf şirkətinə bağlanır. Sonra bizim almaq istədiyimiz budur. Demək, İcra hakimiyyəti ADEK-lə müqavilə bağlayır. Və ADEK gəlir İcra hakimiyyətinin adından sizin əmlakı sökür. Bəli.
Deməli bax bu Cəmiyyətin də gördüyü icra hakimiyyətinin simasıdır. ADEK yox. Çünki heç birinin üzərində icra hakimiyyəti yazmır, yaxud da ADEK yazmır ki, biləsən kimdir sökən. İcra hakimiyyətinin nümayəndəsi durur, ADEK-in əməkdaşları durur, sökürlər bu evləri. Tamam, doğru. Zahid müəllim, söküntü aparılan ərazidə hər hansı bir tikinti aparılır mı? İcra hakimiyyətinin ikinci işçisi də 2017-ci ildə göstərir ki, oradakı əhalinin köçürülməsi, hər hansı bir işlərin görülməsi ADEK Azərbaycan İnkişaf Şirkətinə tapşırılır. Bəs o ərazidə tikinti işləri aparılıb mı? İqtisadiyyat Nazirliyi burada göstərir ki, deməli, həmin ərazidə əhalinin köçürülməsi, kompensasiyanın verilməsi, hər hansı bir işin aparılması ADEK Azərbaycan İnkişaf Şirkətinə tapşırılır. İqtisadiyyat Nazirliyi. Mən demirəm, İqtisadiyyat Nazirliyi. Məsələnin tam mahiyyəti artıq məlum oldu. Burada ADEK şirkəti konkret olaraq sizin hüquqlarınızı çox şəkildə pozur və icra hakimiyyəti buna susur. Üzr istəyir. Deməli, Maliyyə Nazirliyi, Cənab Samir Şərifovun biz prezidentin köməkçisinin qəbulunda olduq. Deməli, o Samir Şərifova, Cənab Nazirə, Maliyyə Nazirliyinə xahiş elədi ki, bizi qəbul edəsin. Biz oraya gedəndə, orada bizə bir məktub verirlər. Göründüyü kimi yuxarıda göstərilən ərazidə əhalinin köçürülməsi dövlət vəsaiti hesabına deyil, investorların tərəfindən onların vəsaiti hesabına həyata keçirilmişdir. Belə olan halda isə dövlətin, o cümlədən Maliyyə Nazirliyinin bu işlərə müdaxilə etməsi mümkünsüzdür. Və burada açıqca yazır ki, Xətai rayon İcra Hakimiyyətinin vəzifəli şəxsləri vətəndaşlara düzgün məlumat vermir, vətəndaşları dövlət əleyhinə qoyur. Bu da rəsmi qurumun Deməli, dövlətin pul verən qurumu burada yazır ki, investorların hesabına olmalıdır. Görürsünüz burada. Görürsünüz burada. Biz orada investorların hesabına köçürülməliyik. Xətai rayon İcra Hakimiyyəti kimdir ki, biz oradan köçürdük. Və Xətai rayon İcra Hakimiyyətinin vətəndaşları verdiyi pul hardandır? Hardan? Maliyyə Naziri deyir ki, mən ora nə adam göndərməmişəm, nə pul ayırmamışam. Rəsmi surətdə. Bu mənim və kiminsə... İqtisadiyyat Nazirinin konkret açıqlamasıdır. İqtisadiyyat Nazirliyi deyir ki, bu məsələ ADEK Azərbaycan İnkişaf Şirkətinə tapşırılır. Maliyyə Nazirliyi də deyir ki... Dövlət tərəfindən də heç bir maliyyə ayrılmayıb. Maliyyə Naziri də Samir Şərifov məktub verdi və indiki nazirdə təkrar məktub almışıq, oradadır o məktub. O da yazır ki, bizdə belə bir məlumat yoxdur. Biz Ağşəhərə görə pul ayırmırıq. Ağşəhərin bərpası investorların hesabına. İndi bunların investorları kimdir? Buradan nəsə götürdüm. Bunların investorları kimlərdir? Tağızadə Anar Abiloğlu, Azərbaycan Respublikası Bakı şəhəri Xətai rayonunun İcra Hakimiyyətinin işçisi, vəzifəli şəxs. investor budur. Vətəndaşdan evi bağlı. Vəzifəli şəxs. Sonra, buradakı kimdir? Tağızadə Anar. Buradan belə çıxır ki, layihə üzərində olan hüquqları icra məmurları alaraq şirkətlərə, layihəçilərə, investorlara satırmış da. Sonra hüquq şöbəsinin əməkdaşı Nəvzadə Əli. Deməli, Xətai rayon İcra Hakimiyyətinin işçiləri hamısı investordur. İnvestor. Vətəndaşa gəlib bunlar pul alır, əmlakını da alır. Məsələ burası, bunların əmlakının da alınmasında algı-satqı yoxdur. Ancaq Xətai rayon İcra Hakimiyyəti və məhkəmələr öz qərarlarında göstərirlər ki, Xətai rayon rəsmiyyətdə, Bakı şəhəri İcra Hakimiyyəti sənəddə göstərir ki, biz vətəndaşlara verilən pulu Maliyyə Nazirliyindən ayırdığı pul. Maliyyə Naziri də deyir ki, mən belə pul ayırmamışım, rəsmi. Sizə köçürülən pul mənbəyi harada göstərilir?
Heç kim. Mən bu Mənbə məsələ yoxdur sizə köçürülən pulun ki, kim Ha. tərəfindən köçürülüb bu pul? orada yazıb Xətai icra hakimiyyəti. Mən bunu məhkəməyə verdim. Məhkəmə qərarı oradadır. Məhkəmədə mən ona cavab ala bilmədim. Yazdım ki, bu pul hardan gəlib? Qardaş, bu pulu mən xərcləməmişəm. Kim gətirib Bu verdi? pulu hardan gəlib? Mənə niyə veriblər bu pulu? Mən o pulu da ona görə götürdüm ki, Rahmet, Ərəb saç. Zahid bəy, Bəli. 35 dəqiqədə canlı yayım gedir. 35 dəqiqədir Bəli. və sizin probleminiz nədir? Tələbiniz nədir? Çox xahiş edirəm. Mənim problemim nədən ibarətdir? Bəli. Mənim problemim ondan ibarətdir ki, bu adamlar dövlətin baş gördüyü, dövlət başçısının sərəncamı var, Nazirlər Kabinetinin göstəriş verir. Orada bu işin icrası üçün şirkət ayrılıb, sonra investorlara tapşırılıb. Xətai icra hakimiyyəti nə xaqla girib vətəndaşların hüquqlarını tapdalayır və cənab prezidentin adını burada hallandırır. Niyə? Səbəb nədir? Xətai icra hakimiyyəti nə güdür burada? Nə məqsəd daşıyır? Xətai icra hakimiyyəti nə məqsədə əhalini qaldırır? Niyə incidir onları? Pul qazanırsan, vətəndaşla eybi yox. Vətəndaşdan 10 manat al, 10 manat ver ona, razı sal. Get yalandan kiməsə deyirsən, hansısa nə bilim, məmura deyirsən ki, mən 20 manat almışım, al 10 manatı da cibə qoy da. Sən bu adamı Xətai icra hakimiyyətinin məqsədi və Maliyyə Naziri Samir Şərifov da açıqca yazır. Vətəndaşları dövlət əleyhinə qaldırır. Prezidentin əleyhinə qaldırır. İncidir. Mən də bu kimi çatdırmaq istəyirəm ki, cənab prezident, bunlar sizə dost deyirlər. Dost belə qalmaqal yaratmaz. Belə dava salmaz. İnsanları qaldırmaz. Dostun, bunlar sizə dostlarsa 10 manat istəyənə 15 manat verir yolasalar, sizə bir xələl gəlməsin. Hələ bu qalsın bir tərəfə, mən 100% inanıram ha. Bunu siyasət nəzarından deyirəm. Heç vaxt cənab prezident əhalinin, nəinki bizim prezidentimiz, heç bir prezident öz məmurlarına deməz ki, get cəmaatı incir, məndən razı qalsınlar. Heç kim deməz. Mən yadımdadır, indiki kimi bunu deyəcəm. Heydər Əliyev mərkəzi tikilirdi. Onun yanında 2 binanı söktülər. Cənab prezident özü orada iştirak elədi. Həmin əhali köçürüldü düz yanlarındakı binalara. Bugün də həmin adamlar cənab prezidentə təşəkkür edir, minnətdarlıq edir. Cənab prezidentin əxlaqı budur. Bunun əxlaqı. Bu, mən onu çatdırmaq istəyirəm ki, cənab prezident, xahiş edirəm, pullanmış, varlanmış adamların bir niyyəti var, hakimiyyət. Siz əhalidən qorxmu, narahat olmu, heç müxalifətdən də qorxmu. Heç kimdən, siz ətrafınızdakı pullu məmurlardan, sizə qarşı əhalini qaldıran adamlardan qorxun. Mən bunu çatdırmaq istəyirəm. Başqa şey, mən öz haqqımı tələb eləmək üçün mənim elə ədalətli prezidentim var, mənim dövlətimin qanunları var. Gec, tez mən öz haqqımı alacağım. Mən onu ona görə dedim ki, bir var deyərlər ki, bu kişi bu yaşında nağıl danışır, əsassız danışır. Ona görə mən o fikirləri atdım ki, bu əmlakı bu yolla əldə eləmişəm, ondan sonra onların mənə verdiyi pulu. Hər biri sənədir. Əsas, məhkəmə o pulun mənbəyini araşdırmadı. Niyə? Səbəbini deyim sizə. Doktor, bu aktla bağlı nə deyə bilərsiniz? Bu razılaşma aktı var burada. Üzr istəyim, o bir dənə. Niyə məhkəmə? Önemli məsələdir burada. Mən ümumiyyətlə bu məhkəmələrin, belə, mən demirəm ha, sonradan belə qərara gəldim ki, məhkəmələr, burada belə bir şey var. Kriminalda belə bir şey gedir, məlumat. Bərdə rayon məhkəməsinin vətəndaşdan külli miqdarda rüşvət almaqda ittiham olunan hakimi Elsun Əhmədovun məhkəməsi başa çatdı. Hakimin. Gəncə Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda hökm oxunub. Hakimə hökm oxunub. Hakim, mən öz-özümə fikirləşirəm ki, hakim, balam, bu məhkəmələr niyə bu qərarları çıxartmırlar? Niyə ədalətli olmurlar? Bunu oxuyandan sonra nəsəmində bir təsvirat yarandı da, hakim də tutularlar. Hakim də həbs edirlər. Ədliyyə Nazirliyinin
Deməli, Təşkilat Nəzarət Baş İdarəsinin məsləhətçisi Elçin Məmmədov yazır ki, hakimlər müstəqildir. Yalnız Azərbaycan Respublikanın konstitusiyasına və qanunlarına tabidir. Başa düşmürəm, konstitusiya qanunlarda yazılır ki, hakim rüşvət almalıdır. Bu günləri, mən sizə həqiqi deyirəm, inandığımıza and olsun, bütün bu vəzifəli şəxslər var ha. Onlar hakimlərin icazəsi olmadan bir dənə hərəkət eləməz, bir dənə konstitusiya hərəkət eləməz. Bunu mən cənab prezidentə çatdırmaq istəyirəm ki, bax, belə çətə sizin ətrafınızda var. Düzdür, təmizləyirsiniz, ancaq bunları təmizləmədən nə sizə, nə bizə rahatçılığı yox. Zahid bəy, ona yaxın kanallar var burada. Müraciətiniz kimədir? Çox xahiş edirəm. Müraciətinizi eləyin. Fəqət xanım, bu razılaşma aktı ilə bağlı mən bura baxıram, Xətai rayon icra hakimiyyətinin başçısı Rafiq Quliyevin bir akt tərtib edildi. Burada üzr istəyirəm doktor. Hamının imzası var. Bütün bu vəzifələrin bir Nağıyev Zahid Həsənoğlundan başqa. Bu nədir? Gözəl sual. Bu nədir? Birincisi, mən mülkiyyət hüququna malik şəxsim. Qanuni yolda mülkiyyət əldə edilmişəm. Mənim mülkiyyətim ya mənim razılığımla, ya algı-satqı yolu ilə, ya da məhkəmə qərarı ilə müsadirə oluna bilər. Tamam. Bu adamlar görün, nə qədər belə üzümü söz tapamıram, demək. Bu adamlar hansı səviyyədə adamlardılar ki, mən məhkəməyi verəndən sonra apellyasiya məhkəməsində bildim ki, razılaşma aktı veriblər məhkəməyə. Razılaşma aktında Rafiq Quliyev, Xətai rayon icra hakimiyyəti, hörmətli başçı, razılaşma aktını təsdiq edir. Nə razılaşma aktıdır? Burada bunun müavinləri və bütün vəzifəli şəxsləri 13 nəfər adam qol çəkir. Öz aralarında tərtib edir. 13 nəfər. 13 nəfər qol çəkir. Mən 13 nəfərə qarşı mən tək, mənim burada qolum yoxdur. Mənim burada imzam yox, xəbərim yoxdur bundan mən. Bunu qəbul edən hakim. Bax, bunu qəbul edən hakim. Mənim hörmətli, dəyərli Ali Məhkəmənin sədri, mənim üçün çox dəyərlidir. İnam Kərimov, cənab İnam Kərimov. Yəni, bu hakimlərin, sizin bu hakimləriniz, bu sənədi nətər işə tikir? Bax, necə işə tikir? Bu hansı hüquqa sığışır? Hansı insanlara sığışır? Adı gelib çobandan bir boyun alsın, sənəd alıb qol çəkdirir. Sənədi özüdür. İman Kərimova müraciət etmisinizmi Zahid bəy? Mən İnam Kərimova, deməli, cənab sədrə, deməli, görüşmək üçün çoxlu təşəbbüsüm var, ərizələrim də var, qəbulda da olmuşum. O, mənlə görüşdürmək istəmirlər. Deməli, İnam Kərimovla görüş mümkünsüz hala çevrilir. Mümkünsüz hala çevrilir. Deməli, prezidentin köməkçilərinin hamısını görüşmüşəm. Deməli, bütün hamısı, prezident qaldı. Kərəm müəllimlə, Fuad müəllimlə, ondan sonra Zeynal Naqdəliyevlə, ondan sonra belə sonra ki, Mösümovla, bunların hamısıyla görüşmüşəm. İnam Kərimovla görüşmək mümkündür. Mümkündür. Ancaq yenə görüşməsəm də bu faktdır. Baxsın bu sənədlərin içinə. Belə sənədi necə qəbul edir hakim? Necə? Yenə də oxuyuram. Gəncə ağır cinayətlərə dair məhkəmədə hakimin qoluna qandar vururlar. Ayıbdır. Mən demirəm, İnam Kərimov üçün ayıbdır. Mənim üçün ayıbdır. Mən utanıram. Mən belə adamlar yetişdirmişəm. Qanunsuz əməllərinə görə hamı cəzasını alır. Peşəsindən asılı olmayaraq, vəzifəsindən asılı olmayaraq, hər Son kəs... olaraq bir şey xahiş edirəm. Buyurun. Buyur. Cənab prezidentdən, mənim əzizimdən. Bəlkə indi ona çatdırırlar, bu müxalifətçidir, bu nə? Mən heç bir partiyanın üzvü olmamışam, nə müxalifətdə olmamışam. Məni rəhmətli Heydər Əliyevlə mən görüşmüşəm. O mənə cəsur deyib demiş. Onunla mən harada görüşmüşəm? Mən də işdən çıxartmışlar, onun sözünü dərhalda bərpa edərlər, haqsız deyil. Mən hər gün Heydər Əliyevin rəhmətliyin bir çıxışına qulaq asmasam, o gün keçməz. Çünki o dahi bir insan idi.
Onun hər sözünün kəlməsində kim nə deyir desin. Bu adam dahidir. Cənab Prezident, mən həmişə sənə səs vermişəm. Mənim prezidentimsə. Kim nə deyir desin. Mən bir dənə bir sülh, əmin-amanlıq, onda şükür Allah yaradırsan. Bir də orta səviyyədə dolanışıq istəyirəm. Mənə heç nə lazım deyil. Xahiş edirəm. Mənim hörmətli, əziz prezidentim, ətrafındakı pullu, yenə deyəcəkdim, o Deyəcəksin. sənə qarşı olan mənfi münasibət adamları ətrafından təmizlə. Həm sənin, həm bizim canımız tutarsın. Mən xahişim buyum. Belə dəyərli izləyicilər, peşəsindən vəzifəsindən asılı olmayaraq, kim ki, dövlətinə konstitusiya zid hərəkət edirsə, təbii ki, cəzasını almalıdır. Zahid bəy, sizi dinlədik. Yəqin ki, kanallarımız vasitəsilə səsinizə səs verərlər. Hər Mən gün sözün çoxunu demədim. Saxladım. gələn yayımlar da Belə dəyərli izləyicilər, sağ olun. İzlədiyiniz üçün paylaşın. Gəldiyinizə görə. Sağ olun, minnətdaram. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm. Nə qədər bir